Mənim adım Gündüzdür. Mən hal-hazırda bu 2 mərtəbəli binada qalıram. Deməli bizim problemimiz nədir? Bu problemimiz bu gördüyünüz mədəniyyət sarayının arxasında. Ünvan necədir? Ünvan Qaradağlarının Lökbatan qəsəbəsi, 5-ci Seymurov zadəngəsi. Bu gördüyünüz hal-hazırda mədəniyyət sarayı, dövlət adına mədəniyyət sarayıdır. Bu mədəniyyət sarayının arxası demək olar ki, yay vaxtı kafe işlədirlər. Kim işlədir yəni? Valla tanımıram açığı, bilmirəm kim işlədir. Amma bilirəm ki, qışda mədəniyyət sarayının arxası, altında padval var, orada işlədirlər. Yayda da həmçinin gördüyünüz kimi, bax orada stolları qoyublar, orada işlədirlər. İşlətməyə mən bu söz demirəm, hər yerdə kafe var, çayxana var, restoran var. Sadəcə olaraq saat bunlar gecə saat 12, 1, 2 qalmır, iş görürlər, fəaliyyət göstərirlər, səs-küydən. Problem o qədərdir ki, evdə yatmaq da olmur, dincəlmək də olmur. Özüm də fəal adamım, gedəm səhər, axşam gəlin dincəlmək, dincələ bilmirəm. Mənim sadəcə şikayətim ondan ibarətdir ki, ən azından heç olmasa normal bir kafe kimi, 12-yə kimi işlətsələr, problem yoxdur. 1-2-yə kimi işlətdirlər. Hara müraciət eləmişsiniz? Daxilişlər nazirinə müraciət eləmişik, ərazi üzrə bölməyə müraciət eləmişik, yazılı sürətdə də bölməyə, həmçinin daxilişlər nazirinə yazılı sürətdə də şikayət eləmişik. Şikayətimizə baxan yoxdur açığa. Nə deyirlər? Deyirlər ki, ay nə bilim, düzələcək, problem yoxdur. Qışda mənim üçün problem yoxdur. Yəni, bu əraziyə baxan polis idarəsi nə deyib sizə? Polis idarəsi deyib ki, baxarıq, nəzarət eləyərik, nəzarət də göz qabağındadır. Gündüz vaxtı mənim üçün problem yoxdur, heç kimin üçün burada da problem yoxdur. Gündüz vaxtı nə qədər damin oynasınlar, nərdə oynasınlar, çay içsinlər, pivə içsinlər, özləri bilərlər. Sadəcə gecə vaxtı adamlar rahat olur, yatmaq olmur, dincəlmək olmur. Elə bil ki, saat 1-in yarısı, bir də götürüb bölməyə zəng eləyirəm ki, məsələn, filan kəs, dəsib vəziyyət bilir də, yata bilmirəm. Gəlirlər, elə 1-2 dənə polis gələn kimi hər nəxadı bağlayırlar. Elə bunu elə əvvəldən belə deyim də, Yəni, mümkündür ki, buranı işlədən adamın hər hansı bir yerə bağlılığı var deyə. Bəlkə də ola bilər, bəlkə arxasından kimsə durur deyə, heç kim bunlara girişə bilmir, onu yalancı olam. Çünki tanımıram, tanısam, şəxsən mən özüm kafeyn yəsən, onu işlədənə deyərəm ki, ay falan kəs. Belə eləmə də, yəni şikayət olaraqsın. Bəs özünüz əraziyə gedib kimisə axtarmışsınız ki, rəhbərlikdən? Xeyr, ehtiyac yoxdur. Mən gedim ondan niyə, nə üçün ağırlaşacağım? O deyəcək, mən dedim, o deyəcək, arada dava çıxacaq. Mənə lazım deyil, kiməsə görə mən dava edim. Mənim burada hələ kirayə qalır, mən şəxsi evim olsa, mən başqa üzrə hərəkət edirəm. İndi biz qarşı tərəfin, yəni, münasibət öyrənmək üçün kimdən danışmalıyıq burada? Onu valla tanıram, yalancı olaram, kim bilməm kimdir. Bilə özü istəsəniz, müraciət edə bilərsiniz, deyək, bu buradakı qonşular, hamı şikayətdir sizin əlvinizdən ki, otururlar, nərdə oynayırlar, damlı oynayırlar. Söyüşün bir-biri qəfdən. O gördüyünüz pləkən, onu da çək. O gördüyünüz pləkənlə bu ikinci mərtəbəyə, iki mərtəbəli evə, tam bütün mənzilə, belə deyək də, sakinlər qalxırıq. Axşam vaxtı oradan birbaşa düz o pləkən görsənir. Qadın, qız, keçmək olmur, düşmək olmur, qalxmaq olmur. Çünki söyüş hamısı evin içində. Yəni, xahiş eləm sizin artıq dərəcə ki, bu məsələyə bir aydınlıq gətirəsiniz.